Mətanət xanım bir neçə gün öncə medianın, ümumiyyətlə Azərbaycan ictimaiyyətinin əsas müzakirə mövzusu olan şəhid İsayev Asim barədə oldu və bildiyiniz kimi onun məzarlığı önündə olan sakinlər, qonşular müraciət edərək oranın hasara alınmasını istəyir. Səbəb kimi də göstərir ki, biz onun məzar daşından qorxuruq, çəkinirik. Sizin bu məsələyə münasibətiniz necədir? Siz inanırsınız, həmin informasiyanı saytlardan mən oxuyandan özümə gələ bilmirəm. Bu fakt, bu informasiya mənə çox pis və mənfi təsir elədi. Baxın, gəlin bunun mənəvi tərəfini də düşünək. Bugün böyüməkdə olan nəslimiz var. Analar övlad böyüdürlər və hər hansı bir 3-5 nadan adam durub o şəhidin xatirəsini təhqir eləmək yolunu tutubdu. O uşaqlara, o gənclərə, o valideynlərə bu necə təsir eləyər ki, bugün bir qəhrəmanın əgər məzarından qorxub oranı bağlamaq yolunu tutan adamlar varsa, o uşaqlar, o analar övladlarını vətən üçün necə böyüdə bilərlər ki, o getsin sabah vətən yolunda şəhid olsun və ondan sonra onun məzarı təhqir olunsun, onun xatirəsi təhqir olunsun, onun valideynləri bu əzab əziyyəti çəksinlər. Mən buradan istifadə edərək Abşeron rayon icra hakimiyyətindən xahiş edirəm. Qanunsuz ev tikərək öz firavanlığını düzəltmək istəyən o şəxslər Azərbaycan Respublikasının vətəndaşı ola bilməzlər. Onlar Azərbaycan qanı daşıya bilməzlər. Şəhidin yeri, onun valideynlərinin yeri, hörməti başımızın üstündə olmalıdır. Və o xahiş eləyirəm ki, icra hakimiyyətindən qanunsuz ev tikənlərə qarşı amansız olsunlar. O şəhidin məzarı ətrafında hasar tikmək istəyən adamlar var, onların şəxsən evləri sökülsün. Buna göz yumulmasın. Bu məsələdə iki tərəf vardır. Ola bilər ki, bu da əlimizdə fakt yoxdur ki, oradakı qonşular qanunsuz olaraq ev tikib. Yəni, əgər qanunu tikiblərsə, onların nə dərəcədə hüququ var ki, belə bir tələb edəlisiniz? Gəlin, belə danışaq. Qanunları da qoyaq qırağa. Ata-babadan məzarlıq ərazisində, qəbirsanlıq ərazisində evlər tikilməzdi. İndi insanların gözü doymur. Təsəvvür edin, az qala qəbirsanlığın içində ev gedib tikirlər. Yəni, qanunidir, qanunsuzdur, hər nədirsə, bu şəhid məzarıdır. Nə ona toxuna bilərlər, nə onu hasarlaya bilərlər, nə orada tərbiyəsizlik edə bilərlər. Mənə belə gəlir ki, o insanların bu tələbləri çox böyük tərbiyəsizlik və əxlaqsızlıqdır. Çünki onlar düşünsünlər ki, bu balamız vətən yolunda şəhid olubdur. Elə an ola bilər ki, onların balaları gedib quldurluq edə bilərlər, öldürülə bilərlər. Onda onların məzarlarını yerlə yeksan eləyək biz. Bu nə yanaşmadır? Bugün çox təəssüf eləyirəm. Cəmiyyətimizdə artıq çox qəribə məsələlər baş verir. Şəhid ailəsinə qarşı hörmətsizlik olunur. Şəhidin ruhu təhqir olunur. Qarabağ müharibəsi veteranı əlili qapılarda qalır, şəhid ailəsi qapılarda qalır. Biz hara gedirik? Bunu eləyənlər kimdir? Ona görə də belə insanları ictimailəşdirmək lazımdır, cəmiyyətə tanıtmaq lazımdır. Adamlar var, bu günləri özünü qəhrəman sayır. Amma onların bir-iki məclisdə özlərini aparmağını görəndən sonra demişəm ki, buna o güllə təsadüfən dəyibdir. Elə adam var ki, güllə arxadan dəyibdir. O qəhrəmandır, açıb deməyək. Üzbəyüz düşmənlərimiz var. Onlar bizi çox gözəl izləyirlər. İçimizə sızan düşmənlərimiz var. O informasiyaları ötürə bilirlər. Bugün elə etməliyik ki, analar vətən üçün övlad böyütsünlər. Bugün elə etməliyik ki, şəhid anası deməsin ki, balalarınızı müharibəyə, davaya, səngərə göndərməyin. Mən övladımı göndərmişəm. Baxın, mənim övladıma qarşı hansı hörmətsizlik olunur. Ona görə də bugün bütün cəmiyyət elə insanların üzərinə getməlidir. Şəhid ailəsinin də, şəhidin də, Qarabağ müharibəsi veteranının da, əlinin də hörməti yüksəkdə olmalıdır. Mən Azərbaycanda onlardan böyük baş əyləsi, hörmət olunası ikinci bir adam tanımıram. Yəqin mənlə bundan razılaşarsınız mənim bu fikrimlə.
Bir də onu bildirək ki, artıq bu hadisənin eləcə o istiqamətdə cərəyan edir ki, məzarlıq çəpədə alınacaq. Sizcə bu hadisədən sonra Azərbaycanda ümumiyyətlə şəhidə münasibət hansı istiqamətdə dəyişər və bu hadisəni törədənlərə münasibət necə olacaq? Mən belə bir addımı atmaq istəyənlərdən, istəyənlərə demək istəyirəm ki, çəkinin bundan. Bugün Asim balamızın məzarı çəpərlənirsə, çox təəssüf ki, bundan əvvəl də başqa cəhdlər olub, elə şəhidlər xiyabanı ərazisini deyim, orada küknar ağaclarını əkərək şəhidliyimizi hasara aldılar. Xocalı abidəsini şəhərin çox görkəmli yerində qoymalıydılar, apardılar Xətai metrosu ərazisində yerləşdirdilər ki, oradan da ancaq o ərazidə yaşayan insanlar gedir gəlir. Biz bugün də başımıza gələnləri sübut eləməyəcəksə, dünyaya çatdırmayacaqsa, gələn turist bu şəhid məzarını ilə tanış olmayacaqsa, abidəyəni görməyəcəksə, xiyabanı tanımayacaqsa, onda biz 1918-ci ildə baş verən hadisələri necə unutmuşuqsa, bir-iki ildən sonra onları da unutacaqlar. Mən son sual, bu məsələdə dövlətin günahı nə qədərdir? Bu məsələdə dövlətin mən günahını görmürəm ki, vətəndaşlardır, o vətəndaşları bizlər ictimailəşdirək, insanlara tanıdaq ki, baxın, bu xalqın düşmənidir. Şəhidin məzarından qorxan adam xalqın düşmənidir. Mən ona başqa ad verə bilmərəm. Elə mən belə düşünürəm ki, həmin adamların evini təftiş eləsək, onların biri də əsgər yola salmayıbdır. Əsgər yola salan ana gecə gündüz ürəyi səksəkə ilə yatır durur. Balama nə oldu? Bəs Asimin anası gecə gündüz onun məzarının başında durub o məzarı sığallayır. O ananı öldürmək istəyirlər, o atanı öldürmək istəyirlər. O valideynlərin günahı nədir ki, vətən uğrunda övlad yetişdirib yola salıbdır. Mən çox xahiş edirəm bizim dövlət qurumlarından. Bu hərəkətdən yanı məzarın ətrafını hasarlamaqdan çəkinsinlər. İctimaiyyətdən də xahiş eləyirəm, bunu ictimailəşdirin və həmin bu tərbiyəsiz hərəkəti edən insanların üzərinə getmək lazımdır. Bir faktı da qeyd eləmək istəyirəm. Bugünlərdə Dünya Xəbər İnfoda belə bir faktı oxudum, belə bir yazıya rast gəldim. Demək, Füzuli rayonunun Bəhməli kəndinin 60 nəfər sakini Azərbaycan Respublikasının prezidentinə müraciət ünvanlamışdılar ki, həmin kəndin şəhidlərinin abidə kompleksinin önündə həmin kəndin ərazinin bələdiyyə sədri tövlə tikibdir. Və onlar hüquq mühafizə orqanlarına, Azərbaycan Respublikasının prezidentinə, prezidentin administrasiyasına, icra hakimiyyətinə, bütün əlaqədar təşkilatlara müraciət edəyiblər ki, şəhidlərimizə qarşı bu hörmətsizliyi yığışdırsınlar, həmin tövlə sökülsün. Amma sonradan mən maraqlandım, gördüm ki, bu fakt bu qədər ictimailəşsə də nə o tövlə sökülməyibdir, nə həmin bələdiyyə sədrinin gözünün üstündə qaşım var deyən olmayıbdır. Bu nə yanaşmadır? Mənə hərdən elə gəlir ki, məmurlar tərəfindən şəhidlərinə, şəhid ailələrinə, müharibə veteranlarına, əlillərə qarşı bir səlib yürüşü başlayıbdır. Və çox təəssüf edirəm, məni ağrıdan bir fakt odur ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev, birinci vitse-prezident xanım Mehriban Əliyeva həssas qruplardan olan insanlara hər bir şəraitin yaradılmasını tövsiyə edir. Və bu günləri həmin tərbiyəsiz hərəkətləri eləyən insanların hərəkəti ucbatından insanlar narazı qalırlar kimdən? Dövlətdən. Kimdən narazı qalırlar? Ölkənin birinci şəxsindən. Halbuki bu məsələlərdə cənab prezidentin, xanım Mehriban Əliyevanın fikirləri qətidir. Həssas qruplara qarşı böyük hörmət, izzət olmalıdır. Mənə belə gəlir ki, Asimin məsələsi ilə bərabər bu məsələni də ictimailəşdirək, həmin tövlənin tezliklə sökülməsini mən çox arzu eləyərdim.